Şəmkir rayon polis şöbəsinin rayon ərazisində yerləşən Kəsər restoranında toy mərasiminin keçirilməsi barədə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdiyi müvafiq tədbirlərlə mərasimin keçirilməsinin qarşısı alınıb, iştirakçılar barəsində qanunvericiliyə uyğun tədbir görülüb. Sanitar epidemioloji normaları pozan şəxslərlə profilaktik söhbətlər aparılaraq xüsusi karantin rejimi qaydaları izah olunub. 10 nəfər saxlanılan şəxs barəsində inzibati qaydada tədbir görülüb. Restoran sahibi barəsində isə inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib edilərək 5000 manat larında cərm edilib. Qeyd edək ki, adı çəkilən restoranın artıq 3-cü karantin rejimi qaydalarını pozmasıdır ki, polis əməkdaşları tərəfindən qanunla müvafiq tədbirlər görülüb.